Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala nebina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Ama bad. Ehl-i sünnet alimleri deyirler ki, Kur'an 3 şeyden ibarətdir. Kur'an'da keçen ayetler 3 şeyden xəbər verir. Tövhid ayeleri, ikinci şəriətə aid əhkamlar, yani halal, haram, təzələr və s. Üçüncü də keçmiş qövmlərdə olan hadisələr. Quranın mühtəvası buna ibarətdir. Və Allah subhanahu wa ta'ala hikmət sahibi olduğuna görə Quranın bir hissəsi olan, yəni keçmiş qövmlərdə baş verən hadisələri bomboşuna zikr etməyib, bomboşuna şanlı kitab deyə adlandırdığı kəlamında zikr etməyib. Allah subhanahu wa ta'ala keçmiş qövmlərdə olan hadisələri insanlar onları oxusun və bir ibrət alsınlar. Bunun üçün nazil edib. Bunun üçün bir hissəsində belə edib. Və Allah subhanahu wa ta'ala ibrət alınacağı, ibrət götürüləcəyi və keçmiş qövmlərdən xəbər verdiyi bir qissə var. Ki Allah subhanahu wa ta'ala bir əhvalat danışır Ahqaf suresinin sonuncu ayətlərində, 29-cu ayətdən 32-ci ayətə qədər. Və Allah subhanahu wa ta'ala bu ayətlərdə Muhammed sallallahu aleyhi ve sellem Kur'an okuyarken cinleri, kafir, iman etmeyen cinleri Muhammed sallallahu aleyhi ve sellemin yanına gönderdiğini ve Muhammed sallallahu aleyhi ve sellemin Kur'an okuyup, dinleyip, iman getirenden sonra bu cinler, Allah subhanahu wa ta'ala bu məxluqları dönürler qövmlərinə ve qövmlərini iman ettiği şeye davet edirlər. Və burada bu cinlərin etdiyində həm iman etməyənlər üçün, həm də iman edənlər üçün böyük faydalar var. Allah subhanahu wa ta'ala sözü gələn ayətlərdə deyir ki, وَاِسَّرَفْنَا اِلَيْكَ نَفَرًا مِنَ الْجِنِّ يَسْتَمِعُونَ لِقُرْآنَ فَلَمَّا حَدَرُوهُ قَالُوا أَنْسِتُوا فَلَمَّا قُضِيَ Vallaf ila qavmihim munzirin. Bir zaman bir dəstə cini Qur'anı dinləmək üçün sənin yanına yolladı. Onlar onu dinləməyə gəldikdə bir-birinə susun dedilər. Qur'an oxunub qurtardıqdan sonra isə xəbərdar etmək məqsədi ilə öz tayfalarının yanına qayıtdılar. Qalu ya qadmana, onlar dedilər ey qövmümüz, inna semi'na kitaban unzila min ba'd Musa musaddiqan lima bayna yadayhi yahdi ila al-haqqi wa ila tariqin mustaqim. Ey qövmümüz, biz həqiqətən də Musadan sonra nazil edilmiş özündən əvvəlkiləri təsdiqləyən haqqa və düz yola yönəldən bir kitab dinlədik. Ya qadmana, ey qövmümüz, Əcibu da'iyallahi və əminu bihi və yaxfir ləkum min zunubikum və yücirkum min əzəbin əlim. Allahın təbliğatçısını, dəvətçisini qəbul edin və ona iman gətirin ki, Allah günahlarınızı bağışlasın və sizi ağrılı, acılı əzabdan qurtarsın. Və məlləm Yücib da'iyallahi fəleysə bimu'acizin fil ardı və leysə ləhu min dunihi əvliyə ulaikə fi dalalin mubin. Allahın təbliğatçısını, dəvətçisini qəbul etməyən kimsə yeryüzündə Allahdan yaxa qurtara bilməz və ondan başqa onun himayətçisi, dostları da olmaz. Onlar aşkar azğınlıq içindədirlər. Allah subhanəhu və teala
bu ayetlerde ibadet məqsədiyle yarattığı, necə ki insanları Allah Subhanehu ve Teala özüne ibadet edilsin diye yaradı ve cinleri de o məqsədlə yarattığı cinleri Allah Subhanehu ve Teala Muhammed sallallahu aleyhi ve sellem Kur'an okunarken gönderir onların Muhammed sallallahu aleyhi ve sellemin Kur'an okunuşuna dinlemeye. Ve Allah Subhanehu ve Teala Ezariyet suresi 56. ayetinde deyir ki وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinleri ve insanları yalnız mənə ibadet etmək üçün yarattım. Ve cinler gedirlər Muhammed sallallahu aleyhi ve sellemin Kur'an okunarken dinleyirlər. Ve Allah subhanehu ve teala iman edirlər. Ve iman etdiyidən de sonra Allah'a karşı səmiyyətlərini gösterip dönürler qövmlərin yanı ve özleri iman ettiği kimi qövmlərin de iman etmesini tələb edirlər. Ve qövmlərini dəvət edirlər. Ve müsəlmanın bundan ibret götürəcəyi ne var? Müsəlmanın bundan ibret götürəcəyi bu var ki, əmr müaruf nəhyaz münkər, yaxşılığa dəvət edib pislikdən çəkindirməyi bunu etsin müsəlman. Necə ki, Allah Subhanehu ve Teala ibret kimi bu qissəni zikr eləyir və müsəlman da bunu dinləyib nə etməlidir? Bir ibret almalıdır. Bir ibret götürüb bu şeyi etməlidir. İbn Teymiyyə Məcmuəl Fətava 27. cild 442-ci səhifədə deyir ki, İnna asləd dini huvəl əmru bil ma'ruf və nəhyu anil münkər və rəsul ma'ruf və təfhid və rəsul münkəri və şirku. Həqiqətən dinin əsli yaxşılığa əmr edib pisliklərdən çəkindirməkdir. Yaxşılıqların başı tövhiddir. Pisliklərin başı isə şirkdir. Ayətlərdə söz gedən cinlər kimi iman etdiyidən sonra iman etməyən insanları nə etməlidir? İman etməyən insanları tövhidə dəvət etməlidir. Allah Subhanehu ve Teala Ali İmran suresi 110-cu ayəsində deyir ki, siz zahirə, yəni aşkara, üzə çıxarılmış ümmətsiniz. Yaxşılığı əmr edər, pislikdən çəkindirər və Allaha iman gətirərsiniz. İbn Cəhər Ət-Təbəri ayətin təfsirində deyir ki, Ömər bin Xattabın sözünü gətirir. Ömər radiyallahu anhu deyir ki, kim xeyirli ümmətdən olmaq istəyirsə, ayətdə deyilən bu şey etsin, Allaha iman gətirib, yaxşılığa dəvət edib pislikdən çəkindirsin. Mən edə bilmərəm, mən bacarmaram, dəvət mənliyi deyil, elmim çatmır demək nədir? Bu boş sözdür. Niyə? Çünki Allah Subhanehu ve Teala ayətdə deyir ki, Lə yükəllifullahu nəfsən illə vusəhə. Allah insana gücü çatmayacaq şeylə yükümlü etməz. Allah Subhanehu ve Teala insana gücü çatmayacağı bir şeylə mükəlləf etmir, yükümlü etmir. Allah Subhanehu ve Teala insanı yaxşılığa əmr edib, pislikdən çəkindirməklə mükəlləf edibsə, deməli, hər bir insan bunu edə bilər. Ola bilər bir insanın elmi az olsun. Lakin bir insan müsəlmandırsa, ən azı tövhid elmini bilir. Tövhid elmini bilirsə, müsəlmandır. Tövhid elmini bilmirsə, müsəlman deyil. Yəni, ən azı bu elmi bilirsə, bu şeyə dəvət edəcək, bu şeyə ayətlə, hədislə, yəni təhsilli bir şəkildə dəvət etməyi bacarmasa belə öz sözlərlə Allah Subhanehu ve Teala bu mükəlləf etdiyi əmrindən çıxacaq. Allah Subhanehu ve Teala deyir ki, Vəttəqullaha məsətəətum, Allahdan bacardığınız şəkildə, gücünüz çatdığı şəkildə qorxun. Və Allah Subhanehu ve Teala Muhammed suresi 7-ci ayəsində deyir ki, Ya yuhallazina amanu ey iman gətirənlər əgər siz Allah'a kömək göstərsəniz o da sizə kömək göstərər və ayaqlarınızı möhkəmləndirər. Allah Subhanehu ve Teala müsəlmanlara iman gətirənlərə kömək etməsini şərtə bağlayır. Ona şərtdir.
Allah subhanahu ve taala'ya yardım edeceksen. Allah'a yardım nedir? Yani onun dinine, dilinle, malınla, canınla. Allah subhanahu ve taala insanlara yardım etmeyini ve hidayet edip öz lütfuyla hidayet ettiği bu nimeti korumağı, yani onda sabit kalmağı iki şeye bağlayır. Bir şeye bağlayır. Ne de o şey? Allah subhanahu ve taala yardım edeceği insan. Ve Allah subhanahu ve taala Yahudilerin lanete gelme bir sebebi kimi neyi açıkladı? Neyi haber verdi bize? Onlar yaxşılığa davet edip pislikten çekindirmeyi terk ettiler. Ve Allah subhanahu ve taala'nın lanetine gelmeyelerdeki bir sebep de buydu. Neyse ki Resulullah aleyhissalatu vesselam deyir ki, Yahudilerden biri öz kardeşlerinde bir günah, öz mümin kardeşlerinde bir günah gördüğü de ondan çekindirerdiler. Sabahsı gün gələr, o günahı görər onlarda, onlarla qoşulardılar bu günaha, yəni çəkindirməzdilər. Allah Resulü sallallahu aleyhi ve sellem devam edib deyir ki, vallahi ki, Allah'a and olsun ki, siz də əgər yaxşılığı əmr edib, pislikdən çəkindirməyi tərk etsəniz, Allah'ın lənətinə gələrsiniz. Lənət də sizin üzərinizə gələr. Onun üçün də Allah subhanahu ve taala kulun Allah'a olan səmiyyətin göstəricilərindən biri nədir? Allah subhanahu ve taala'nın dininə dəvət etməsi. Allah subhanahu ve taala'nın dininə dəvət edərsə qul nə olur? Allah'a qarşı səmiyyətini, Allah'a özünü səmi qul kimi göstərmiş olur. Və hər bir qulun bacaracağı bir şeydir əslində. Allah subhanahu ve taala'nın surəsi 52-ci ayəsində buyurur ki, sən kafirlərə baş əymə və onlara qarşı bununla böyük bir cihad et. Alimlər deyirlər ki, bununla, yəni Quranla. Cihadın bir növü nədir? İnsanları tövhidə dəvət etmək. Və Allah subhanahu ve taala'nın razı qaldığı əməllərdən biri də budur. Və Allah subhanahu ve taala'nın qəzəbləndiyi və Allah subhanahu ve taala'nın insanlardan haq etdiyi şəkildə, yəni bu şeyi tərk etdikləri şəkildə bu şeyi alacaq olan şey də nədir? Tövhidə, insanların tövhidə dəvətdən çəkinmələri. Hər bir insan, Allah subhanahu ve taala hər bir iman gətirəni nədir? Hər bir iman gətirəni tövhidə dəvət etməklə mükəlləf edib. Hərə bildiyi çərçivədə tövhidə dəvət etməklə mükəlləf qılınıb. Allah subhanahu ve taala hər bir qulundan bunu soruşacaq. Muhammed bin Abdülvahab rahimehullah deyir ki, Asilüddin el-İslam, İslam dininin əsl adlı məşhur kiçik risaləsində Asilüddin el-İslam və qaidatuhu imrən, İslam dininin əsli və qaidəsi ikidir. Əl-əvvəl birinci, əl-əmru bi-ibadətilləhi vəhdəhu lə-şərikələ, Allah-u Teala'ya şərik qoşmadan ibadət etmək və təhridu alə zəlik, buna dəvət etmək və al-müvalətu fih, bunun üzərinə dostluq qurmaq və təkfiru mən tərəkəhu və bunu tərk edənləri təkvir etmək. Muhammed bin Hasan, Muhammed bin Abdülvahabın bu risaləsini, yəni Asilüddin el-İslam, İslam dininin əslini adlı risaləsini şərh edərkən, Muhammed bin Abdülvahabın və təhridu alə zəlik, buna dəvət etmək, yəni insanları Allah subhanahu ve taala şərik qoşmadan ibadət etməyə, yəni tövhidə dəvət etməyə bu hissəsini şərh edərək deyir ki, qultu, deyirəm ki, və dilləti həzə fil Qur'an min ən tuhsara, bu şeyin Quranda sayılmayacaq qədər dəlilləri çoxdur və Allah subhanahu ve taala'nın Al-İmran surəsi 64-cü ayəsində dediyi kəlamını dəlil kimi gətirir buna. Allah subhanahu ve taala deyir, deyir, ey kitab əhli, bizim və sizin aranızda olan eyni bir kəlməyə gəlin ki, Allahdan başqasını ibadət etməyək, ona heç bir şeyi şərik qoşmayaq və Allahı qoyub bir-birimizi ilahiləşdirməyək. Əgər onlar üz döndərsələr deyin, şahid olun ki, biz müsəlmanlarıq. Bir insan bir nemətin qorunmasını istəyirsə, bir nemətin özündə qalmasını istəyirsə nə edəcək? Onu qoruyacaq. Və Allah subhanahu ve taala nemətlərin qorunmasını nəyə bağlayır? Şükrə bağlayır. Allah subhanahu ve taala deyir ki, əgər şükr etsəniz, sizə olan nemətlərimi artıraram. Şükrün əksi nədir? Şükrün əksi nankorluqdur. Və bir qulun da bu hidayət nemətinin qorunmasının da bir yolu nədir? Allah subhanahu ve taala'nın yoluna insanları dəvət etmək.
Və bir qulda, umulur ki, bir qulda Allah Subhanahu ve Teala'nın bu əmrindən çıxsa, həm tövhidin pozmuş, həm də Allah Subhanahu ve Teala'nın bu nimətin əldən yedməsinə səbəb olmuş olar. Allah Subhanahu ve Teala Nisa suresi 147-ci ayəsində deyir ki, əgər şükür etsəniz və iman gətirsəniz, Allahın sizə əzab verməsi nəyinə gərəkdir? Ənəs bin Məlik radiyallahu anh rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem dedi, Buxari keçir hədis. Kimdə bu üç şey olarsa, kimdə üç şey, bu üç şey cəm olarsa, cəmləşərsə, bir araya gələrsə, imanın dadını dadmışdır, imanın dadını dadar. Sevdiyini Allah üçün sevmək, Allahı və Rasulünü hamıdan çox sevmək, üçüncü diqqət edeyim ona, Allahın özünü küfürdən qurtarıb, təkrar küfrə düşəcəyindən oda düşəcəyi kimi qorxan şəxs. Yəni, bir müsəlman bu neymətin, yəni hidayət, İslam, iman neymətinin əldən gedməsindən sanki belə qorxacaq ki, sanki oda düşəcək. Necə ki, bir insan oda düşməkdən qorxursa, elə bir şəkildə, bundan da artıq şəkildə İslam neymətinin əldən gedməsindən qorxacaq. Və İslam neymətinin əldən gedməsindən bir səbəb də nə ola bilər? İnsanları tövhidə dəvət etməməsi insanın. Çünki Allah Subhanahu wa Taala kitabından və Rasulullah sallallahu aleyhi ve sellemin sözlərindən və bizə nümunə olaraq göstərilən sələf-i salihin fəhmindən, sələf-i salihin sözlərindən anlaşılan budur ki, budur. Subhanəkə Allahümə və bihəmdik, əşhədə ən lə iləh illən, əstəxfiruke və tubi iləyik.